Nə gözəldir, bir getdiyimiz rayona üçüncü dəfə getmək. Bir il öncə xeyir işini işıqlandırdığımız cütlüyün bugün artıq ata-ana olduğunu görmək. Bəli, bu bizim elə məhz imişliyə üçüncü səfərimizdir. Bu dəfə bizi bura bəyin özü dəvət edib. Dərziyə köçürük deyəndə iynəsini yaxasına sancan kimi, bizə də gəl deyəndə mikrofonumuzla kameramızı götürüb yola düzəlirik. Bakıdan 220 kilometr məsafədə Kür və Araz çayı sahilinə yerləşən gözəl imişliyə gəldik. Sizin ənənə ilə gətirdim. Mən desəm piyada getmişəm, inanmaz. Ağacım tutdudur. Haqışda. Dibi yaman otudur. Haqışda. Sənin bir baldızın var. Haqışda. Deyək, deməyək. Deyək. Qarnı yaman qurtdudur. Haqışda. Sən mənə hər şeydən əzizsən. Sən mənə hər kəsdən əzizsən. Buradan bütün İmişli cəmaatına salamlarımızı dilirik. Gəlmişik İmişlinin Hacı Almuradlı kəndinə gedirik da bugün qız toyudur. Qız toyunda hansı adətlər olacaq? Hamısını çəkib sizə göstərəcəyik. Hazırda biz imişliyin gəzməyə gəlmişik. Mahnı səsinə gedək. Həmişə deyirlər, işığa doğru səs gələn tərəfə. Biz səs gələn tərəfə gedək. Burada nəsə maraqlı bir yer gördüm. Musiqi səsi eşidib gəldiyimiz məkan toy evi deyil, şadlıq sarayımış. Lap toyu səhv salıb, yeyib əylənəndən sonra səhv gəldiyini anlayanlardan olduq. Heç nə olmaz, daha gəlmişik. Birazdan səhvimizi düzəldərik. Gəlmişdim, ümüşlü çox dəyişir. Salamlar. Doğrudan. Çox şad oldum. O sözlərinizi bir də təkrar eləyin. Təkcə mən işitdim bayaqları. İndi cəmaat işitdim ki, qaçmayın, qaçmayın. Bayaq mənici qarşıladım. Siz nə bilirsiniz, bütün imişlilər sizi çox istəyir. Biz hamı sizi sevirik, çox istəyirik. Siz bizim balamızsınız. Bütün verilişləriniz, bütün imişlilər, başda biz olmaqla. Hamı sizi and olsun, Allah verilişlərinizdir. Ailəvi, balalarımızla, nəvələrimizla, evlatlarımızla sizi gözəl. Mənim adım nədir? Elman müəllim. Laçın müəllim, sarayın direktorudur. Mən Elçin Şadır sarayın direktoruyum. Bu Elçin Şadır istirahat və ailəvi istirahat mərkəzidir. Mən gezirəm də hərbiçidir, polkovnik leytenantdır. O da döyüş bölgəsindədir. Evladı, nəvəm var. Sağ olun, döyüşdədir. Sağ olun. Salamlar olsun. Sağ olun. Sağ salamat, inşallah hər kəs öz evinə dönəcək. Xoş gəliblər. Can sağlığı arz edirəm sizlərə də. Həməşə burada gələsiniz, istirahat eləsiniz, çörəyimizi yəsiniz, bir də çəkilişlərinizi eləsiniz ki, imişli fəxr eləsiniz sizlərlə ki, gəldiniz ki, imişlimizin bu gözəlliyin, az çox imişliyin gördünüz və işıqlandırdınız, bəli. İmişliyin işıqlandırmaq hamısı bir gözəllikdir. İmişli çox dəyişib, çox sevindim. Ümumiyyətlə, Azərbaycan inkişaf eləyir, inkişafdadır, hər yer dəyişir, gözəllər. Bizim Bilyan müəllim imişlini gözəlləşdirir, sahibkarlarla münasibətli, sahibkarları böyük dəstəklik eləyir və bugün Bilyan müəllimin başda olmaqla bütün imişlilər ancaq prezidentin arxasındadır. Hər bir dəqiqədə döyüşə hazır oluruz. Təkcə imişli yox, bütün Azərbaycan xalqı. Bəli, bəli, Azərbaycan olaraq, bəli, biz hazırıq. Necəsiz? Yaxşı baxır müəllim sizə. Bəli, bəli, çox gözəl. Haradan gəlmişsiniz? İmişlinin özündə yaşayırsınız. İmişlinin rayonundan oğlə. Adınız nədir? Bahar. Afət. Afət. Deyirlər, imişlidə qəşən qız toylarında adətlər olur. Həlbəttə, gözəl ənənələrimiz var bizim də özümüzə görə. İmişli rayonu var, şey gözəl ənənələr var. Özünə toylayıblər. Bəli. Qəşən gəliblər, adət olub, məsələn, adət ənənə çox. Yəni, özümüz üçün, yəni, fatalı getməmişik, kəlağaya atmışıq özümüzə. Vallahi, üzr istəyirəm müəllimimizə görə də. Yəni, gözəl ənənələrimiz var, həqiqi gözəldir. Nəvələriniz var? Xeyr, nəvəm yoxdur, bir oğlum var. Toy eləmişsiniz ona? Xeyr, 11-ə gedir. İnşallah, onun toyunu görəsiniz. Siz də və? Mənim nəvəm var, 12 yaşındadır. İnşallah, heç nə. Yap gözəl, nə yaxşılığında. Buradan bir dənə ənənə boxçası tamaşaçılarını salamlayın. Deyin, ənənə boxçası İmişlidə. Ənənə boxçası İmişlidə, salam. Səhər açıldı, hava çox qəşəng istidir, duyduq, duymadıq deməyin. Bu kənddə, Hacı Almuradlı kəndində Tacəddinin toyudur bugün. Allah xeyir versin.
Sağ olun, bu nə səssizlikdir. Nəhayət ki, səs-küy eşitdi. Çünki ev cəmaatı mənim dillənməyimi gözləyirdi. Hər kəs kameranı görüb bir kənara çəkilib. Axı biz öyrəşmişik səsli-küylü toylara. Qulağımız necə səs-küy öyrəşibsə, belə sakitliyi heç cürə qəbul edə bilmirik. Yox, elə tez evlənmişəm. Neçə yaşın var? 28. Neçə yaşında evlənmişsən? 27 yaşımda. Tez evlənmişsən. Bəs siz? Mən də bəyin dostuyam. Allah, həmişə xeyir işlərdə görüşək. Ay, salamlar, salamlar. Leyla, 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 Əbru Kəmal. Xanım, xoş gəlmişsən. Mən səni gözləyirəm. Necə bir şəhid anası kimi. Sənin yolunu gözləyirəm. Çox xoş gəlmişsən, çox yaxşı eləmişsən, əcəb eləmişsən. Mən verilişdə axtardıqsın, səni gördükçən sənin arzundaydım. Amma Leyla xanım, sənə görə bugünkü gündə mən toy məclisinə çıxıram. And olsun Allaha. Çox sağ ol, çox razıyam. Allah ömür versin sizə. Allah rəhmət eləsin oğlunuza. Çox sağ ol. Şəhid olub. Harda, hansı olub. Bölgədə? Kəlbəcər bölgəsində. Mirov dağında. Adınız nədir, nənə? Tarverdiyev Nafizə, Qarakişi qızı, şəhid anası. Neçə uşağınız var? 6 dənə oğlum var idi. Biri təzə rəhmətə gedib. İli təzə çıxıb. Biri də şəhid olub. Bəyin evidir bu. Hə, bəyin evidir. Bəyin evi, Tacik bəyin evidir. Ha, adı nədir? Tacik bəy. Tacik? Tacik. Buradan Tacəddin. Tacəddin. Buradan Tacəddin bəyin adı. Bə Tacik nədir? Neylə özüm dedim də. Hə, əzizlərin mənasını sağ olun. Canım, salamlar. Salamlar. Necəsiniz? Buradan da gedirik indi qız evinə. Hə, bugün qız toyudur, gəlmişik bəy evinə. Qəşən xonçaları hazırlayıb, bəy evinə bərabər gedəcək qız evinə. Gəlinimizi oradan götürüb mağara gedəcək inşallah. Salamlar. Siz deyəsən bəyin atasınız. Bəli, bəli. Allah mübarək. Xoş gəlmişsiniz. Çox sağ olun. Həmişə siz gələsiniz. Çox sağ olun. Həyətdə ilk toydu yoxsa? Həyətdə ilk toydu, bəli. Biz əvvəl şadlıq evində eləmişik, rayonda imişində. Neçə uşağınız var mənim? Bir qızı, iki oğlandı. Hamısını köçürmüşsün. Bəli, axırıncı budur, bəli. Bəli. Allah mübarək eləsin. İnsan nəvə görəsiz. Bəyimizin maşını da artıq hazırdır. Hazırdır. Siz də bəyin anası olarsınız. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Necə sənə? Sağ ol, sağ ol. O biri gəlini sizlə yaşayır, yoxsa başqa yeri köçürmüş? Bakıdadır. Bakıda olur, hə. Tacəddin də burada yaşayacaq. Tacəddin mənlə o da qalır. Sizlə qalacaq. Hə. Gəlin sizlə qalacaq. Hə, gəlin mənlə qalacaq. Qəşən gül çiçəkli həyət tikmək bu gülləri. Tacik. Tacəddin özəl ki, bu nə gözəl, nə gözəl. Bax güllərə, çiçəklərə. Bəs bu oğlan kimdir? Oğlan, qardaşım. Hə, Bakıda yaşayan sənsən. Adın nədir? Amir. Amir. Toy imişlidə eləmişdiniz? Hə, imişlidə eləmişdik. Neçə ildir evlisən? 5 ilin. Təşəkkür. Hə. Hə, Allah saxlasın. Allah saxlasın, onun xeyir işlərini görəsiniz. Bəs niyə belə sakitçilikdir? Klarnet, nağara olan yeri bir dənə qəşəng. Sağ olun. Sağ olun, sağ olun, çox sağ olun. Mən dedim indi musiqinin səsi aləmi götürəcək. Sizi çoxdan gördüm. Həmişə sən verirsiniz. Həmişə. Həmişə. Xoş diləyirik. Xoş gəlmişsən. Çox sağ olun. Sağ olun. Xoş gəlmişsən. Sən bəysən deyəsən. Necəsən ay bəy? Nə var, nə yox? Adın Tacəddindir. Adım bəli, Tacəddin. Neçə yaşın var Tacəddin? 27. 27 yaş. Nə işlə məşğulsan burada? Mağaza işlədirəm özümə həyatda. Bu kənddə? Bəli, bəli. Özün işlədirsən? Bəli, bəli. Əla, bazar olsun həmişə, həmişə xeyir işləsə. Sağ ol, sağ ol. Alış-veriş eləyəsən. Sağ ol, xoş gəlmişsiniz sizə. Qızınız kimdir, qohumdur? Bəli, bəli, bu kənddəndir elə. Bu kənddən? Bəli, bəli. Mağazaya alış-veriş eləyəndə görmüşdün, yoxsa? Yox, toyda bəyənmişdik, sonra valideynləri göndərdik, razılıq verdilər. Allah mübarək eləsin, inşallah. Hacal Muradlı qəşəy adətlər var toylarda. Oğlan toyunda yaxşıdır, yoxsa qız toyunda? Hər ikisi eynidir bizim üçün. Sizin burada yaşayanlardansınız, yoxsa bura gəlin köçmüsünüz? Yox, elə burada yaşayanlarla. Sizin özdə necə elədilər toyu? Bax, yaxşı, mətər il adətindən. Məsələn, necə elədilər? Qız toyu ayrı elədilər? Hə, ayrı-ayrı, bizdə ayrı-ayrı elədilər. Qız oğlan ayrı, oğlan toyu. Nəyini gətirdiniz yoldaşınıza? Bu vaxtı... Bu vaxt, bizim vaxtda maşın, xarici maşın yox idi. Qaraq olqa ilə? Bəli, maşın, maşın. Bəs sizin nənə ilə gətirdiniz? Mən desəm piyada getmişəm, inanmazsın. Yaxın olmuşsunuz yəni? Deyən, mənim yoldaşım bir dənə olub. Sən ona
inanmazsan. İnandım. Bir evin bir oğlu olup bir kızı. Atası 41'in müharibəsində həlak olub yoldaşımın. Ona görə atam məni ev oğlu ev qız eləyib. Oradan çıxıb özüm yeriyə yeriyə gəlmişəm bir damda oturmuşam. Bir-birinizi elə bəyənmişik. Bir-birimizi elə bəyənmişik. Həm oğluydu. Həm oğlu, həm qızı olmuşuq. Atamın qardaşı oğlu olub. 41-in müharibəsində qaynatam həlak olub. Bu müharibədə də oğlu. Allah rəhmət eləsin. Allah sənin ruhları şad olsun inşallah. İndi çıxıb biraz tez getmək lazımdır. Vaxtı, vaxtı. Cehizi zəng. Cehiz gətirib. Cehiz gətirib. Bacısısan bəyimizin. Adın nədir? Ülviyədir. Ülviyə. Deməli, bu gəlinimizin xonçalarıdır, bunları siz aparacaqsınız. Burada xına üçün lazım olan. Hə, xına buradadır. Xonça bunlardır, hə? Bəs gəlinimizin mebellərdir bunlar. Hamısı gəlinindir, bax burdaqlar. Bu zaldaxın hamısı gəlinindir. Bunlar da gəlinindir. Əməlli döşəklər gətirib, sandıq gətirib, yorğan gətirib, sandığı da gəlin gətirib. Sandığı da bəli gəlin. Qaynana, içi doludur, boşdur. Siz doldurdunuz, yoxsa gəlin doldurdu? Gəlinimin özünün cihizidir. Gəlinizin özünün cihizidir. Budur da sizin gəliniz. Nişan mərasimi. Hə, qəşən gəliniz var. Qəşən nəvələriniz olacaq inşallah. Allah sənə də subayları vaksin edir. Amin inşallah. Allah xoşbəxt eləsin. O gün olsun, gələn bu həyətdə nəvə səsi eşitsinlər. Siz də xoş gəlmişsiniz. Siz kimsiniz? Mən bu evin dostuyam, dostla bunların. Yaxşı dostları var bəyin. Səhərdən kim soruşam, bir bəyin dostları, evin dostu. Allah ömür versin. Allah yarışsın. Allah onu mənə də qismət eləsin. Gəldi çatdıq qız evinə. 100 sakitlidir. Salamlar, həmişə bu evə xeyir işlərə gələk. Bu gülləri də Tacəddin əkdirib burada. Necəsiniz? Bəyin atasıdır. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Çox sağ olun. Xoş gəlmişsiniz. Çingiz. Bu gülləri siz əkdiniz yoxsa Tacəddin? Özümüz əkmişik. Əla. Allah xeyir versin. Xanımlar, xoş gəlmişəm. Salam, sağ olun, çox sağ olun. Necəsiz? Sağ olun. Nəşə siz gəlir. Mən qızın nənəsi. Maşallah, heç demək. Anası deyil, anasının anası. Nə bilim, dələ bilir. Hə, nənəsi, nənəsi. Hə, yaxşı qalın. Necə yaş gəlmişsən? Necə yaşınız var? 60. Ne dərə getmişsiniz? Ben 15 yaşlı dərə getmişim. Səsim bütün olan. Necə yaşınızda nədir? Necə uşağınız oldu? 6 uşağım olur. 5 kızı, 1 oğlu. Hamısını götürmüşsünüz? Hamısını götürmüşsəm Allah aşkına. Hə, varım buna. Nəvə nəticə? 15 nəvəm var. Maşallah, cavan nənədir. Maşallah, maşallah. Yarıq görə nə qurban sürməli gəlin. Mən ki yarı görmürəm sürməli gəlin. Nəticə sana gəlin. Allah xoşbəxt eləsin. Adın nədir? Nüşabə. Nüşabə. Neçə yaşın var Nüşabə? 18. 18 yaşın var. Tacəddin dedi ki, bəs soruşdum ki, Nüşabə harada görmüşsən, sevmişsən, eləmişsən. Dedi ki, bəs Nüşabə bizim dükana gəlirdi, alış-veriş eləyirdi. Orada gördüm, bəyəndim. Siz deyir? Yox, yalan deyir. Yalan deyir, bəs harada görüb? Toyda. Toyda. Kimin toyunda? Qonşuda toyda orada. Orada gördü səni. Hə, orada sevdi səni. Sözləri istəmişdi. Düz deyir. Allah mübarək eləsin. Ay nənə, cavan nənə, nə verdiniz nəvənizə? Yedə, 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 yedə,
Yüzük. Verdiniz. Verdim. Anı. Hele vermemişim. Sonra vereceğim. Canım da bilirim. Neneler yaxşı hediyeler vermemişim. Yaxşı kalça. O verdiğiniz kalça sizin verdiğiniz. Evin içinde çek. Qəşəng kalça vermişim. Qəşəng. Allah mübarək eləsin. Sağ olun. Sağ olun. Oğlan evi geldi artık. Konçaları koydular. Kızın anası bak o diyor, o daha odur. Anası gel gerdene. Kızın anası da bak budur. Gel berdene ana. Maşallah ana da cavandı. Necəsən ana? Sağ ol. Adınız nədir? İlhamı. Bugün kız toydu ha, elə bilməyin oğlan toydu. Sadəcə biz həmişə oğlan toyunu oğlan evindən başlayırıq. Bu dəfə qız toyunu da oğlan evindən başladıq. Ona görə çaşdırmayaq. Bugün qız toydu. İmişlinin Hacal Muradlı kəndində. Belə təriflədilər, ona görə durduq gəldik. Çox gözəl eləmişsiniz. Yap yaxşı yerib gəlmişsiniz, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz bizim bu elə obiya. Sizi televizorda görürük. İndi yap belə canlı canlı görürük. Televizordan görmək yaxşıdır yoxsa canlı? Belə görmək yaxşıdır, hə. Çox sağ olun. Çox sağ olun. Sizin için olsun inşallah. Bunlar gəlin bizim bacılardır belə. Subaydılar inşallah sizin için olsun. Adınız nədir? Ayşe. Cuna. Ləhnin budur, güley gözəl. Haqq əndirimi, güley gözəl. Üzəriysən, havasan, min bir dəvə dərdə dəvasan. Gözləyənin gözü çıxsın. Uzun sözün qısası. Yandırıb eləyəsiniz sizi. Mən qaldım ama. Tüstüsüz adı yoxdur, ondan cığı yanır. Hoş gəlmişsiniz. Gəlməyinizə çox şadım. Allah xeyir versin. Allah uğurlu olsun. Gəlişiniz. Amin. Bəs mən də başında fırladım da bəlli. Sözlə deyil, əməldə də göstərmək lazımdır. Oldu. Bəylə gəlmişin üzüyü. Gülər üzü gözəl, belə naz etməsən. Gülə dalı gözəl, gülə dalı gözəl. Keçmir, kökəlmisən yəqin. Gülə dalı gözəl, gəl çəkim nazın sənin gözəl. İmişlidən almış söz. Gəlin özü seçdi ki, mən bunları istəyirəm. Bəzən gəlinlər bağlısından yapışır, deyir, mən bunu sevdim. Deyəsəydi, ondan da alardım, demədi, deyədi, buna xoşum gəlir. Kim pişirib bu? Gəlin pişirər, gəlinin əl işi olar. Bu göyərtən də salıb buruna ki, ot duyur. Biri bizimdir, götür. Bu qəşəndir. Bu da nəvdir? Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Allah ol mənə də qismət eləsin. Bir bəylə gəlmizi yaxşı bir gürültü alqışlayaq. Ay sağ ol. Çox mübarək olsun, xoşbəxt olsun. Mən də Yalvardı kəndində mehmanın oğlunun toyu olacaq 24-də. Allah o da xoşbəxt eləsin. Onun da çoğalında bir gürültülü alqışlayaq olsun. Allah bəyimizi də xoşbəxt eləsin. Boxçasının baş sponsoru Azərçaydır. Azərçay bax belə bir çaylar göndərdi ki, bu bəyləm, bu gəlinimizdir. Bax bu çaylardan dəmləsin. Bayaq bəy dedi ki, mən də mağazada bu çaylardan satıram və evdə də bu çaylardan istifadə edirəm. Çünki Azərçay bir brenddir. Azərbaycanı bütün dünyada təmsil edən bir çaydır. Çox dadlıdır, çox ləzzətlidir. Azərçay doğma çay.
sen qapılsan çay çay çay. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli qaydalarla istehsal olunmuş əla növ çayların qarşığıdır. Min bir dərdin dərmanı çay çay çay. Min bir dərdin dərmanı çay çay. Çayın dadı dadlı, rəngi isə parlaq və tünd qırmızıdır. Ürəyimiz yananda çay. Azərçay məhsulları buket və ekstra çeşitləri olmaqla dəmir qablaşdırmada, kardon qutu qablaşdırmada və şəffaf qablaşdırmada istehlakçılara təqdim edilmişdir. Hər kəsə gəlsə qonaq, lazım deyil soruşma. Azərçay ekstra çeşitləri ilə də istehlakçılara təqdim olunub, belə ki, müxtəlif Azərbaycan simvollarında qablaşdırılan çaylar xüsusi olaraq gələn qonaqlara təqdim olunur. Yayda, güldə, bağında, gəzirlər sorağında. Azərçay həmçinin bir dəfəlik çaylar da təqdim eləyir. Belə ki, bu bir dəfəlik çaylarda həm buket çayı, həm yaşıl çayı, həm bitki çayları xüsusilə yer tutur. Sağlamlığın qeydinə qalmaq istəyən xanımlarımız, bəylərimiz, siz də Azərçayın bax bu çaylarından, bitki çayı, yaşıl çaylarından istifadə etməklə öz sağlamlığınızın qeydinə qalmış olarsınız. Nəzərinizə çatdırım ki, bu çaylar dağlardan yığılmış, xüsusi otlardan hazırlanmış bir dəfəlik çaylardır. Çay, çay, çay. Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsil çay sevərləri əvəzolunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. Verilişimizin sponsoru isə Naxçıvanda yerləşən Nati Biskvit Fabrikidir. Nati Biskvit Fabrikidir. Bəylə gəlimizi unutmadı. Bax, belə şirniyyatlar göndərdi ki, bax, belə laylay, baxlilər, qurabiyyələr. İçini çək, sən için çək. Elə bilərlər boşdur. Daha sonra bax, belə şokoladlar çıxdı, xanım şokoladlar, peçeniyələr və orada bir fincan var. Bu fincan vasitəsilə çay dəmləyərsiniz və bir yerdə ikiniz qurtum-qurtum çaydan içib şiniyyatların dadına baxıb bizi yad eləyərsiniz. Yaxşı? İnşallah. Nati, dünyanın ləzzəti. Ənənə boxçasının sponsoru Nati Biskvit Fabrikidir. Naxçıvan şəhərində yerləşən Nati Biskvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə peçeniyə, qurabiyyə və digər şiniyyat növləri istehsal olunur. Naxçıvan şəhərində yerləşən Nati Biskvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə vafli, qurabiyyə, peçeni çeşidləri və digər şirniyyat məhsulları istehsal olunur. Nati Biskvit Fabriki fəaliyyətə başlaması ilə yeyinti sənayesində yeni ad, yeni dad gətirdi. Nati Biskvit Fabriki yeni istehsal etdiyi çay üçün şirniyyatı ilə süfrələrinizi daha maraqlı edə bilərsiniz. Nati, dünyanın ləzzəti. Nati Biskvit Fabriki çay süfrələrinizi daha dadlı, daha maraqlı etmək üçün xüsusi çay üçün şirniyyatını da istehsal edir. Nati, dünyanın ləzzəti. Nati Biskvit Fabriki fəaliyyətə başlaması ilə ölkəmizin iqtisadiyyatında yeyinti sənayesinin inkişafına öz töhfəsini verib. Əla növ ham mal seçimi, zövqlərə oxşayan qablaşdırması, münasib qiyməti və yüksək səviyyəli xidməti ilə müştəriləri razı salır. Şokolay, tıq-tıq xanım, şokoladlı vafli çeşidləri. Lay lay vafli çeşidləri. Nati peçeni çeşidləri. Sovqat, qurabiyyə çeşidləri. Nati Biskvit Fabrikində istehsalın bütün mərhələlərində buraxılan məhsulların keyfiyyətinə nəzarət olunur. Hər zaman müştərilərə yüksək keyfiyyətli xidmət təklif edən Nati Biskvit Fabriki saatda 800 kg istehsal gücünə malikdir. İstehsal etdiyi məhsulları ilə daxili və xarici bazarda öz yerini tutub. Nati Biskvit Fabrikin məhsullarını ölkəmizin bütün marketlərində əldə edə bilərsiniz. Nati, dünyanın ləzzəti. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli qaydalarla istehsal olunmuş əla növ çayların qarşığıdır. Min bir dərdin dərmanı çay çay çay. Min bir dərdin dərmanı çay çay çay. Çayın dadı dadlı, rəngi isə parlaq və tünd qırmızıdır. Ürəyimiz yananda çay.
Azərbaycan məhsulları buket və ekstra çeşitləri olmaqla dəmir qablaşdırmada, kardon qutu qablaşdırmada və şəffaf qablaşdırmada istehlakçılara təqdim edilmişdir. Hər kəsə gəlsə qonaq, lazım deyil soruşma. Azərçay ekstra çeşitləri ilə də istehlakçılara təqdim olunub, belə ki, müxtəlif Azərbaycan simvollarında qablaşdırılan çaylar xüsusi olaraq gələn qonaqlara təqdim olunur. Yayda, güldə, bağında, gəzirlər sorağın. Azərçay həmçinin birdəfəlik çaylar da təqdim eləyir. Belə ki, bu birdəfəlik çaylarda həm buket çayı, həm yaşıl çayı, həm bitki çayları xüsusilə yer tutur. Sağlamlığın qeydinə qalmaq istəyən xanımlarımız, bəylərimiz, siz də Azərçayın bax bu çaylarından, bitki çayı, yaşıl çaylarından istifadə etməklə öz sağlamlığınızın qeydinə qalmış olarsınız. Nəzərinizə çatdırım ki, bu çaylar dağlardan yığılmış, xüsusi otlardan hazırlanmış birdəfəlik çaylardır. Çay, çay, çay. Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsil çay sevərləri əvəzolunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. Bir daha bəyimizi, gəlinimizi təbrik edək. Bəxtiyar qardaşımızın timsalında bu günlərim ənənə boğçası, Xəzər TV-dən ənənə boğçasının qatısı Leyla xanım buradadır. Buyursun, musiqili bərabərliyimizə bəyimizi, gəlinimizi təbrik etsin. Özləri ilə bir gözəl sənətkarımızı təqdim edirlər. Gözəl musiqilərlə buyurun. Hər vaxt sevilən əzizlərim, gözəl işlər. Biz bu iki gözəl məclisə Xəzər televiziyasının ənənə boğçası verilişinin çəkiliş komandası ilə birgə təşrif buyurmuşuq. Onların dəvəti ilə gəlmişik. Bəyimizi, gəlinimizi Allah xoşbəxt eləsin deyirəm. Və əziz qonaqlar, ucadan bir alqış istəyirəm bəyimiz gəlmiş üçün. Bir az ucadan. Hər kəsin başı Şadlıq Sarayında toya qarışarkən bəy ilə gəlinimizin xəbəri yoxdur ki, onlara evin həyətində sürpriz hazırlamışıq. Nə sürprizi? Xına kəcabəsi. Hava gözəl, həyət geniş, cəmaatı bu istidə içəri niyə salırıq ki, deyib, xınanı həyətdə keçirmək qərarına gəldik. Qaldı xına yaxdının maraqlı keçməsinə. Bu da sürpriz qonaqlarımızın boynuna. Bugün xına məclisimizi Bakıdan qonaqlar gəlib, hamının tanıdığı, sevimli gənc müğənnimiz Afət xanımdır və Lətafət xanım. Necəsiz? Biz yaxşıyıq. Çox qəşənsiz. Çox sağ olun. Sizi gördük, laf yaxşı olduq. Hacı Almuradlı sakinlərini gördük, daha da gözəl olduq. Aynen, çox qonaq verdik. Ümumiyyətlə, bütün İmişli əhlinə salamlarımızı çatdıraq buradan. Bir alqışlar. Özünüz özünüzə alqışlayın. Əla.
Hə, hörmətli qonaqlarımız, uca və bağışlayan Allahın adı ilə hər vaxtınız xeyirli olsun, dəyərli xanımlar və cənablar. Xoş gördük hər birinizi. İmişli və Hacı Almuradlı kəndinin sakinləri, xoş gördük. Afət Lətafət Xınayevi sizlərin görüşünə gəlib bu gözəl gündə. Bildirin bəyimizə gəlimizdə mühtəşəm əl çalaq. Xına günüdür, xınamız cənnət neymətidir. Xanım Fatmi Zəhranın yadigarıdır. Gəli xanımı bugün o vücuna xınalar çəkiləcək. Ta qədim zamandan qoruyub saxladığımız Afət xanım bu xınanı gəli xanım o vücuna çəkəcək. Cənnətdən xınanın ətri gələr. İnşallah xınamızı qoxlayarsınız, görün nə gözəl ətri var. Arzu edirəm ocağınızdan xınanın ətri, musiqinin səsi gəlsin. Çingiz atanı salamlayıram, bugün onun ocağındayıq, balasının xeyir məclisdə. Afət xanım, sizi də təbrik edin. Gülnarə ananı salamlayırıq, göz aydın olsun deyirik. Və mənim əzizlərim, bax bugünkü günümüz ən gözəl gündür. Niyə görə? Ona görə ki, bax şadlıq evindən fərqli olaraq belə bir gözəl möhtəşəm məclis bu qapıya qismət olub. Adətən son zamanlar şadlıq evlərində olur xınalar, amma mən deyərdim ki, ən gözəl, ən özəl Leyla xanım. Bu deyilmi? Yəni insanlar bir-birinə deyir, qapınıza gələk şadlığa. Yəni eynən həmin o cümlə və burada öz yerini, öz əksini tapır. Mən gəlin xanıma belə gözəl bir sual vermək istəyirəm. Bak ilk dəfə bəyimizlə harda bir-birinizi tanıdınız? Tanış harda olmuşsunuz. Tanışdınız. Toyda. Toyda tanış olurlar. Ay nənə, qurban olum. Olmaz bəyəm, qurban olum sənə. Toyda kim kimə göz vurmuşdu? Mən laf düzəltdim sualı. Bəyimiz burnu alır ki, mən göz vurmuşam. Burada nə var ki? Bir əl çalaq bu mehribançılığa, bu doğru cavaba. Hədiyə nə oldu bak ilk dəfə, amma səmimi. Gəl bura nənə, gəl. Qoruyub saxlayırsınız hansı ki bir müqəddəs. Nəysə, yəni, nə yadda qalıb, nə hədiyələr siz ilk dəfə. Gəl, nişan üzüyü olun. Bir alqış gəlsin, nişan üzüyü. Çox gözəl bir hədiyə. Ay, müşahibə, mətbəxlə aran necədir mətbəxlə? Ay, maşallah, xanımlar, bilirsiniz ki, xınanın önünə alnı açıq çıxmazlar. Biz inşallah bir balaca diyalogumuz olsun. Bu da bir fərqlilikdir. Mən istəyirəm bəyimizin anasını, gəlimizin anasını Afət xanım tanıyaq. Bir onu ürəkdən təbrik edək. Bəyək ki, o pulla dolu corabı neyinədir? Hara qoydunuz? Gözün aydın olsun ana. Allah xoşbəxt eləsin. Xoşa qalsınlar. Bir ürək sözlərini istərdim ki, gözəl gündə. Allah elimizin, obamızın, bütün Azərbaycana həm yaşaq, həm yaşaq, uğurlu olsunlar. Oğlunu kızı olsun. Qaynana, bunu gəlin bir şey. Gördünüz, məharətli gəlindir. Əsən, sağ olsun. Hanı qızımızın maması? Qız anası olanda nə olar? Nazlı, duzlu, başa düşdük. Amma bu bir yaddaşdır. Çox xahiş edir, qızımızın maması gəlsin, ürək sözlərini söyləsin. Diqqət xanımlar, oğul toyu, qız toyu, yol gələr illər boyu. Arzular inci-inci, hansın deyim birinci. Oğul toyu, qız toyu, qismət olsun birinci. Qızımızın gözəl anası, gözünüz aydın olsun. Təbrik edirik. Sağ əliniz bizim başımıza, biz də valideyni Afət xanımla. 10 gün olsun Afət xan, biz də burada mikrofonun önündə balalarımızı təbrik edək. Neçə oğul gəlsin, neçə nəvə gəlsin Afət xan, buyurun. Neçə nəvə anasından soruşaq. Neçəsi gəlir, gəlsin. Qonaqlar neçəsi olsun? 7 dənə, 5 dənə. Mən deyim də, indi müasir zamandır. 2 qız, 2 oğlan. İkiz. İkiz. Deməli, 2 dənə olsun, amma cüçüt olsun. Cüçüt olsun. İnşallah, inşallah. Bəyimizin maması dərəzinəm yarayanda, yar-yarından yarayanda. Qaynanalar xoşbəxti olar gəlinindən yarayanda. Qızımızın anası dərəzinəm köçəndə, dan yeri köçəndə. Analar xoşbəxti olar qızı gəlin köçəndə. Mikrofonu təqdim edək, görək necə təbrik edir qızımızın anası. Qızımızın anası. Allah xoşbəxt eləsin. Allah yarxandan eləsin. Allah xoşbəxt eləsin. Bugün xına yaxdıdır. Balama xına yaxdıdır. Hər şeyi qoy bir yana, əsas onun baxtıdır. Kimsenin hoş
Mənim əzlərim, belə adətə ənənəyə görə, adətə görə xınanı xoşbəxt bir xanım çəkməlidir. O səbəbdən biz belə məsləhət bildik ki, hamı xoşbəxtdir maşallah, amma kimisə seçməliyik, yeganə xanım məsləhət bildilər, Leyla xanım. Gəlsin yeganə xanım, kimdir yeganə xanım? Lütfən. Afət xanım, zəhmət olmasa xınanın önünə alınaça çıxmazlar, gəlin duvağımızı örtək. Xanıma bir əl çalaq, gözəl gəlin qırmızı və qırmızı tək olasaq. Görə indi bəyimiz. Bir əl çalan bəyimizin kaşoku dolu olsun. Cibi dolu olsun bəyimizin. Sağ olay bəy, cibin dolu olsun. Həmişə evin ruzluq bərəkətli olsun. Yeganə xanım, buyur məməzim. Görün indi necə rahatçılıqca açılır. Baxın, baxın, görsünüz. Təbrik edirəm. Gözləri aydın olsun hər iki valideynlərin. Allah yarayanların ayağına çəksin. Amin inşallah. Amin deyən dillər var olsun. Xanımlar, milyonlarla mələklər var xına önündə. Kimin nə arzusu varsa söyləsin inşallah. Uca Rəbbimə tez çatar. Ya Allah, bismillah, rəhman, rəhim deyib. Bir şey dəqiqə bir gəlinimizdən bəyimizin adını soruşun. Valla, mənim yaddaşım yoxdur, hə. Həyəcandan nişanlısının adı. Bəlkə bəyimizdən də gəlinimizin adını soruşuq sonra. Siz sevgini gördünüz necə müşahibə? İndi gəlinimizdən. İndi gəlinimizdən deyəcəyəm. Bəyin adım. Siz sevgini gördünüz. Bəy. Taceddin bəyimizə bir əl çalaq. Bəs müşahibə gəlinimizə. Ay, əl çalan əllərimizə tutun gəlsin. Yəhə. Ya Allah, hə, yeganə xan, buyurun, bəyimizin baş hərfini gəlin xanımın sol əli. Gəlimizin sağ əlinə, gəlimizin baş hərfini çökürsünüz. Ay can, ay can, siz bir söz bəyimiz nə dedi? Dedim, mənim ocuma elə çəkin ki, heç o hərf əlimdən silinməsin. İgid bəyimiz. Mən arzu edirəm ki, ürəyinizdən silinməsin. Sol ələ çəkirik, Afət xanım. İndi isə bəyimizin sol əlinə eyni ilə, həmin qayda ilə. Gəlimizin baş hərfini. Niyə sol ələ qızlar ürəyə yaxındır? Şah damar soldan keçir. Burada bəyimizin gəlinimizin anasını dəvət edəcək. Çünki müqəddəs nimətimiz olan şöyrəyimizi görməliyik. Bu da bir mehribançılıq əlamətidir. Bəyimiz gəlinimizin valideynləri bizə yaxın buyursunlar. Bir zarafatımız olacaq. Bak, kasetimizin bu anında üzümüzə gülüş gələcək inşallah. Qız evə əl çatsın Afət xan, qız evə. Ay, bravo, indi oğlan edin. Operatorımız, hansı səs çox idi? Ev sənəmində oğlan. Leyla'nın səsi çox idi. Leyla. Orada ya. Leyla oturup girmiş orada. Hə, bəyimizin anası bir yaxın gəlsin. Oğlan ev, sənsən. Oğlan ev ya. Bəyimiz işləyir, harada işləyir. Ay maşallah, maaşı kimə verir? Büyündən sonra kimə verəcəyik? Sağımızına. Əl çalan mamasına, bunu xayiş edirəm. Bax, ürəyi yumuşaq mamasın, özün dedi, kasetdə çəkdi. Gəlin, səndən tez-tezsən, bura Allah'ını soracağım. Allah, hamıya bilə. Ayrılmaq, Allah xoşbəxt eləsin. Afət xanım, zəhmət olmasa götür anamızı gedin bax o tərəfə. Hə qızlar, baxın bu çörək ruzunu Allah verir. Allahdan böyükəsi yoxdur. İki gözəl ana çörəyi böləcək. Sizcə çoxluq kimdə olacaq Afət xanım? Qız anası. Sən oğlan edin. Qız anası. Və mən kimlə oğlum? Qız anası. Mən keçim qız evlə deyirəm Afət xanım. Keç. Sən oğlan evlə. Allah da mənim pulumu kim verəcək oradan olmaz. Hə qızlar, bəyimizdən bir soruşaq görək ki, qap kim olacaq? Məncə biz olacaq. İndi siz Afət xanım, gəlin xanımdan soruşun. Gəldiniz. Sizcə qalib kim olacaq? Amma yaxşı fikirləş. Bugündən sonra harada olacaqsan, bax onu fikirləş. İpucu verir də sənə bacı. Denən qız evi, biz. Mənim bu qız tərəfə. Yaxşı, diqqət. Diqqət. 1, 2, 3 deyib, analar, diqqət olun, keçin oran. 1, 2, 3 deyib, əlimə çəkirəm. Bir əllə çörək bölünəcək. Bir əllə. Bir əllə. 2, 3, bir əllə deyirəm. Ura! Dedim, demədim. Mən qız evindən idim. Qız evi öpdü. Dedim axı mən, dedim. Sağ ol, ay ana, sağ ol.
Taceddin'in marşı bundan sonra kız evine gidecek. Vessalam. Kurzumalı evden, kız evine. Oğlan evine. Er çalar, bu da babanın bir jestidir. Evet, ben de tabii ki bu bir adet enener. Aslında burada oğlan evi, kız evi yoktu. Bak bugünden itibaren her iki taraf, hem oğlan evidir, her iki taraf kız evidir. Tabii ki bu bir el adetidir elbette. Gülüş anlarıdır, uzuna Allah verir. Bak görün yüzümüze ne boyda tebessüm geldi. Maması, teşekkür ederim size. Birinci diyende subay kızlar kimdi? Subay kızlar. Subay kızlar. Subay kızlar. Nişanlı kızlar olmaz. Yalnız subay kızlar. Subay kızlar. Gelin ay subay kızlar. Halaya gelin halaya. Bu kentte ben böyle bakan subay kız çok azdı. Halaya gelmek istedi ya Fethi Hanım'la. Elbette. Gelin. Çok azdı. Neyse kızlar zireng olun. Zireng olun. Gelin. Gelin bizim kibar subayı. Sen de subaysan gel. Kızlar dikkatli olun memezlerim. Biraz bak böyle diyelim etraf buramız bizi yeni tanıdıysın. Hərəmiz gəlimizin duvağından bir ucundan tutacağıq. Afət xanım, qurbaqlı gəlindir. Düyümüzü səpəcək gəlimizin bəhimizin baş üstündən. Hərəmiz bir kündük götürərsiniz. Aparıb başınızın altına qoyarsınız. Gecə yəqin yıxmalarında ismətlərini görəcəklər və məməzlərim. Həm də bu o deməkdir ki, əslində də tatırdan. Çörək, düyü, bunlar hamısı bərəkət. Onun, yəni belə şeylər hər biri bərəkət deməkdir. Düyümüz bizim hər evə baburluğu bərəkət. Şad olmuzdur, Fəsan. Bəli. Arzu edək ki, uğurumuz, sevinciz bu düyünü sayı qədər olsun. Qızlar, tutaq. Ona görə deyim, üç qız orada, üç qız burada. Afət xanım, biz düşürük, elə mi? Ya Allah, uğurunuz, seviciniz sayı qədər olsun. Hər tərəfə, Afət xanım, hər tərəfə. Hə qızlar, hər əz bir şimdik götürün, aparın başınızın altına qoyun. Dediyimiz kimi, xoxan görməyəcəksiniz, öz yarımızı görəcəksiniz. Leyla xanımı görürsünüz, ola bilər də. Bilin ki, aparıcısı Leyla xanım olacaq, inşallah. Amma deyim ki, 100% məni görəcəklər. Ya da məni görəcək. O qədər danışmışam bugün, ona görə 100% məni görəcəklər. Afət xanım, bu düğünü əzim mənim. Gəlin xanımın anasına təqdim edirik. 7 günündə sizdə adət necədirsə, gözəl bir plov hazırlayırsınız. Bax, bu düğünü də o qazanın içinə əlavə edirsiniz. Hə, xanımlar, bilirsiniz ki, xınanın özəlliyi Afət xanım haxışdalardadır. Mən kətlərə gedəndə nənələrin sandıqlarını axtardım. Bu dəfə uzağa getmək lazım deyil. Nənənin ayağında corablar hamısı puludur. Pulu saxlamaq üçün ən təhlükəsiz yer. Nə itmir, nə cibdən düşmür. Əldə sənə maneçilik də etmir. Bu nədir? Xeyr, pul qabı deyil, bizim nənələrimizin corabının içi. Amma bir mənfi tərəfi var ki, nə qədər pulun olduğu hamısı göz qabağındadır. Nənəmizin corabındakı 5 manatlıqlar da göz çıxarır. Pul əl çirkidir deyənlər. Baxın, onu ayaqda da saxlamaq olurmuş. Al almağa gəlmişik. Haxışda. Şal almağa gəlmişik. Haxışda. Biz oğlan adamıyıq. Haxışda. Aparmağa gəlmişik. Haxışda. Al almaq belə olmaz. Haxışda. Şal almaq belə olmaz. Haxışda. Ay oğlan adamları. Haxışda. Qız almaq belə olmaz. Haxışda. Tut ağacım tutludur. Haxışda. Dibi yaman otludur. Haxışda. Sənin bir baldızın var. Haxışda. Deyək, demiyək. Deyək. Qarnı yaman qurtludur. Ağır. Sumrası yaman pulludur. Neçə baldız var? Bir dənə. Bir dənə. Qızıl kimi. Hanı baldız? Bir dənə baldız. Uzaqdan payton gəlir. Haqışda. Paytondan xoşum gəlir. Haqışda. Payton bir bəhanədir. Haqışda. Şoferdən xoşum gəlir. Haqışda. Birini deyirəm qızlar, çox zarafat deyirəm, öz qaynanama deyirəm. Desən, qaynanam. Bəri başdan deyir öz qaynanama deyirəm, yəni qaynanalar inciməsin. Düş bərəni bükmüşəm. Haqışda. İsti suya tökmüşəm. Haqışda. 5 günüydü getmişəm. Haqışda. Qaynanamı döymüşəm. Haqışda. Havala xoş gəlmişsiniz. Minnətdaram sizə. Xəzər televiziyasına. Zəng elədik, sözümüzü yerə salmadılar. Sağ olsunlar. Leyla xanım, siz də sağ olun. Çox sağ olun, əziyyət çəkirsiniz, gəlmişsiniz. Xəzər televiziyasına, Acar Murad Dikəndi adından təşəkkür eləyirəm. İndi isə mən gəlinizdən soruşmaq istəyirəm. Yəni, özünüz özünüzə nə arz edirsiniz? Bax, həyat yoldaşına bugündən artıq nə arz edirsiniz? Daha. Vəssalam, əlin cibində olsun. Dünyanı gəzək.
istər bir küçük bir şiir parçası deyim. Bahar çiçəyidir arzu diləyim, kaş arzum diləyim olaydım ana. Ürəyin ağrıyıb yavaş vuranda, ölümün ürəyim olaydım ana. Nigaran qalanda ana baladan, ona qurban deyər dövlətdən maldan. Mən qurban demirəm dünya malına, kaş özüm qurbanım olaydım ana. Və analarımızın şərəfinə bir alqış gəlsin. Baxın ha, özünüz bilin, bu bir fürsətdir. Subay qızlar, gəlin üzü yatan fal oynadın. Demən Azər xanım, gözəl gəlin biz. Bəyimiz gəlinmiş, bəyimiz gəlinmiş. Gözünüzü yumacaqsınız. Bax, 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 belə. Gözümüz sizə inanırıq. Kimin əlinizə iki üzü keçsə, artıq qismət onu götürür. Aydın oldu. Yox, bir-bir çıxmalı. Bilmirsiniz, bilmək gələmiz. Yerə qoyaq, Afət xanım. Bir əl çalırıq. Qızların ürəyi burada bir qaçdırırıq, qaçdırırıq. Çıvalçılıq olmaz. Budur mənimiziyiz. Ay, sevdən var. Xəzət verəyim. Aparışını bir olacaq, Afət xanım. Bax, deydim abi. Bizim üzüyümüzü niyə çıxartmırsınız? Nə olub o tələsmə? Bu qocanın. Kiminiz idi? Yaxınlaşdı. Ya Allah. Hə, ay üzüyü sahibi. Aysun. Gəlinin bacısı. Bir əl çalar. Maması. Qazınlı şuna. Sən yaşamaq üçün səbəbimsən. Hər zaman hər vaxt gələyimsən. İnsan ürəksiz yaşayarmı? Və xanımız gəlsin oradan Elçin qardaşım. Və bu anda bəyimizin gəlinimizin başına bax bu üzərliyi çeviririk. Pis gözlər, yaman gözlər bu üzərliyi təşkilatsın, yansın. Amin inşallah. Xoş vəxt olun. Xoşa qarıyın, xoşa yarıyın. Ana, gözün aydın olsun. Bir an qalmağınla çətin sənsiz. Mən gölgün mənə dövsən bilim. Necə yaşayın qalmışam indi sənsiz. Yaşamam. Zamanki kimi modelir Gülnara Xəlloğa üzərində təşəkkür bildirəm. Əziz tamaşaçılarımız bu deymişlinin Hacal Muradlı kəndində qız toyunu və xına yaxdınız. Çəkərik. Hacal Muradlı kəndində toy vaadi dönələri. Mən sizdən ayrılıram. Növbəti xeyir işlərdə görüşmək ümidilə. Hələlik.